Xatırlayan Famil Fərhadoğludur, Unikalor xəbər portalından. Vallahi mən Bakıda yoxam, mən rayondayam. Heç nədən də xəbərim yoxdur, kətdə oturmuşam. Nə televizorum var, nə internetim var, heç nə oturmuşam. Kətdə o, heç nədən xəbərim yoxdur vallahi. İbadullah Məlmax, siz baş epidemioloqsunuz. Yəni sizin xəbəriniz yoxsa bəs kimin xəbəri Yox, olacaq? yox, mən baş epidemiolog olanda nə olar? Mən də adamam da, mən getmişəm də, mənim də rayonda qohumum, ağrıdan var, hamısı var orada. Başa düşdüm, rayondasınız. Yəni maraqlanmırsınız ki, ölkədəki epidemioloji vəziyyət nə yerdədir? Ay oğul, niyə maraq? Xəstələnmişəm, ölməliyəm. Orada da mənim qohumum xəstəm var. Ölüb getmişəm də, neyinim? Sizdən gülün də, Səhiyyə Nazirliyinə zəng eləyin, təbbə zəng eləyin.